Salam, xoş gördük. Bugünkü mövzumuz Ərəb xilafəti. Ərəb xilafətinin yarandığı ərazi burada gördüyümüz Ərəbistan yarımadasıdır. Ərəbistan yarımadası Asiyanın cənub-qərb istiqamətində. Aşağı hissəmiz cənub, solumuz qərb, iki cəhətin arasındakı ərazilər isə cənub-qərb. Ərəbistan yarımadasının əhalisi əsasən yarımadanın cənub hissəsində daha sıx məskunlaşmışdılar, bunun da səbəbi yağıntılar idi. Mərkəzdə və şimal istiqamətdə isə əhali əsasən maldarlıqla, köçəri maldarlıqla, sənətkarlıqla, atçılıqla və s. digər məşğuliyyətlərlə məşğul idilər bunlar. Dövlətin yaranması gedişatına baxdığımız zaman isə ilk öncə İslam dinindən biz bəhs etməliyik. Bildiyimiz kimi, ərəblərin İslamdan öncəki dinləri bütpərəstlikdir. Bütpərəstliyin də ümumiyyətlə, yarımadada əsas mərkəzi Məkkə şəhəri hesab olunurdu. Dövlətin yaranması gedişatında iki şəhərin mübarizəsindən biz bəhs edəcəyik. Məkkə və Mədinə. Xatırladaq ki, Mədinənin əvvəlki adı Yəsrib şəhəri olmuşdu. İslamdan sonra bu şəhərin adı dəyişdi, Mədinə kimi oldu. Məkkə ümumiyyətlə ticarət və sənətkarlıq mərkəzi idi. Məkkəyə sahib olmaq, yəni bir mübaliğə kimi çıxmasın, Məkkəyə sahib olmaq, Ərəbistana sahib olmaq kimi bir şeydir. Yəni, yarımadanın əsas ticari, sənətkarlıq və dini mərkəzi kimi səciyyələndirə bilərik biz Məkkəni. Əsas tayfası da Qureyşilərdir, yəni hakim tayfa Qureyşilər tayfası hesab olunurdu burada. 570-ci ildə anadan olmuş Məhəmməd Peyğəmbər artıq 610-cu ilə çatdığımızda yeni bir dini meydana getirdi. Hira, yəni İslam dininə görə Hira mağarasında olan zaman Allah tərəfindən Məhəmməd Peyğəmbərə vəhlər gəlir və yeni dini yaratmağı, artıq yeni dini əhaliyə çatdırmağı haqqında təlimatlandırılır və bu şəkildə artıq İslam dini 610-cu ildə meydana gəlməyə başlayır. Müqəddəs kitabı bildiyimiz kimi Qurani Kərimdir və 5 şərtdən ibarətdir ki, bu 5 şərti hamımız bilirik onsuz da, yəni onu əlavədən sadalamağa ehtiyac yoxdur. 610-cu ildə İslam dini meydana gəldikdən sonra Məkkədə artıq Məkkəlilər, yəni bütpərəst Məkkəlilər İslam dinini özləri üçün bir təhlükə kimi görməyə başladılar. Çünki istərsəməz bütpərəstlik, ümumiyyətlə bütpərəstlik İslamın qırmızı çizgilərindən biri hesab olunurdu. Bu da bütpərəstlər üçün bir növ heç də xoş bir hal deyildi, belə ifadə edək fikrimizi. Ona görə də Məkkəli müşriklər Məhəmməd Peyğəmbər və Məhəmməd Peyğəmbərin ardıcıllarını, ona inananları yavaş-yavaş sıxışdırmağa başlayırlar. Bu proses 622-ci ilə qədər davam edir. 622-də artıq təzyiqlərin çox olduğunu görən və burada özünə yetəri qədər tərəfdar toplaya bilmədiyini görən Məhəmməd Peyğəmbər Məkkədən Mədinəyə köç edir. 622-ci ildə. Bu, hicrət dediyimiz hadisədir və hicrət təqviminin başladığı bir tarixdir bu. Miladın 622-ci ilində hicri təqvimin artıq birinci ili başlayır. İl hesabı dərsimizdə qeyd etmişik ki, xalqlar həyatlarında dönüş nöqtəsi hesab olunan hadisələri öz hadisələrdən öz təqvimlərini hesablamağa başlayırlar. İndi baxa görə bu hicrətin müsəlmanlar üçün nə kimi önəmi var idi? Ki, adi səthi baxdığımız zaman görürük ki, yəni Məkkə kimi bir şəhərdə Mədinəyə köçmək niyə bu qədər önəmli hadisə kimi olsun? Önəmlisi ondaydı ki, bu hadisə İslamın təbliğatında bir dönüş oldu. Mədinəlilər Məhəmməd Peyğəmbəri istəyirdilər və Məhəmməd Peyğəmbərin ətrafında cəmləşirlər. Yəni, İslam güc cəhətdən, tərəfdar cəhətdən böyük bir gücə qovuşmuş olur. Və artıq Məkkəlilərlə rəqabət apara biləcək bir səviyyəyə gəlib çıxır. Ümumiyyətlə, Məkkə və Mədinəlilərin mübarizəsi təkcə bu İslam dininin yaranmasından sonra ortaya çıxan bir şey deyildi. İslam dininin əvvəlcə də ümumiyyətlə Mədinə və Məkkə arasında münasibətlər soyuq idi. Ki, bu da ticarət idi əsas burada. Məsələ, Ərəbistan yarımadasındakı o ticarət balansını ümumiyyətlə bunlar heç cür bölüşmək istəmirdilər. Məkkə əsasən burada ticarətdə hakim idi. Mədinə biraz ikinci planda qalmışdı. Yəni, vahid dövlət olmadığına görə bunlar bir
şəhər dövləti kimi bir siyasi varlıqları var idi bunların. Məhəmməd Peyğəmbər 622-ci ildə artıq Mədinəyə gedir. Mədinədə olan zaman artıq Məkkəlilər bu halla barışmaq istəmirlər ki, Məhəmməd Peyğəmbər buradakı tərəfdarlarını topladı, getdi Mədinəyə, Mədinəlilər öz ətrafında birləşdirdi və bunu özləri üçün bir təhlükə hesab edirlər. O təhlükənin daha da güclənib Məkkəyə gəlib Məkkəliləri əzməməsi üçün Məkkəlilər qərara gəlir ki, gedə elə yerindəcə cəzalandıraq, yəni Mədinəyə hücum edək, yerindəcə cəzalandıraq onu. Söhbət gedir 624-cü il Bədr deyilən döyüşdə. Məkkəlilər Mədinəyə hücum edirlər, lakin məğlub olurlar. Bu məğlubiyyət artıq müsəlmanlara daha da cəsarətləndirir və Məkkə üzərində, artıq yəni bundan öncə Məkkəlilər müsəlmanlar üzərində təzyiqlər qururdularsa, artıq o Bədr döyüşündən sonra bir çarx tərsinə çevrilir. Mədinəlilər Məkkəlilər üzərində artıq bir növ təsirlər, təzyiqlər göstərməyə başlayırlar. Ən nəhayətində 630-cu ildə Məhəmməd Peyğəmbər tərəfdarları ilə birgə Məkkəyə daxil olur və İslam dövlətinin, Ərəb xilafətinin yaradılmasını Məkkədə elan edir. Kəbə evinə daxil olur, oradakı bütləri kənarlaşdırır və İslamın mərkəzi, İslamın qibləgahı, İslamın müqəddəs yeri kimi insanlara tanıtdırır Kəbə evini. Məhəmməd Peyğəmbər cəmi 2 il hakimiyyətdə ola bilir, 632-ci ildə vəfat edir və hakimiyyətə İnsaflı xəlifələr, rəşidi xəlifələr dediyimiz ardıcıllar hakimiyyətə gəlirlər. Xəlifə sözünün mənası ümumiyyətlə Peyğəmbərin müavini, ardıcılı kimi, yəni bir neçə fərqli mənada səsləndirilə bilər, xarakterizə edilə bilər. İslam dini artıq kök saldıqdan sonra, müəyyən müddət sonra, onu da qeyd edək ki, ərəblərin İslamdan öncəki dövrü cahiliyyə dövrü kimi, cahiliyyə, yəni bir avamlıq dövrü kimi tarixşünaslıqda qeyd edilməyə başlandı. Məhəmməd Peyğəmbərin qeyd etdiyimiz kimi 630-da vəfatından sonra hakimiyyətə gələn şəxs oldu Əbu Bəkir. Əbu Bəkir 632-dən 634-ə qədər 2 il hakimiyyətdə oldu. Əbu Bəkirdən sonra hakimiyyətə gəldi Ömər 634-dən 644-cü ilə qədər. Ömərdən sonra Osman 644-dən 656-cı ilə qədər. Osmandan sonra Xəlifə Əli də 656-dan 661-ci ilə qədər hakimiyyətdə oldu. 4 xəlifənin dövrü, rəşidi xəlifələr dövrü, insaflı xəlifələr dövrü hesab olunur. İndi baxaq görə bu insaflı xəlifələr dövründə Ərəb xilafəti necə inkişaf etdi, İslam necə yayıldı. Məhəmməd Peyğəmbərin hakimiyyəti dövründə demək olar ki, Ərəbistan yarımadasının böyük bir hissəsi Ərəb xilafətinin torpaqlarına qatıldı. Ondan sonra insaflı xəlifələr dövrü, rəşidi xəlifələr dediyimiz dövrdə bir neçə ərazilər. Məsələn, Mərkəzi Asiyanın bir hissəsi, Azərbaycan, Sasanilər, Suriya, Misir, Afrikanın şimal hissəsində müəyyən qədər ərazi Ərəb xilafətinin tərkibinə qatılmış oldu. 661-ci ildə Xəlifə Əlinin suiqəst nəticəsində öldürülməsindən sonra isə hakimiyyətə Əməvilər sülaləsi gəldi. Əməvilər sülaləsinin hakimiyyəti dövründə Afrikanın şimal hissəsi bütövlükdə işğal edildi və Cəbəl-ü-Tariq boğazı 711-ci ildə bu boğazdan keçən ərəblər Pirenei yarımadasına daxil oldular. Pirenei yarımadasının böyük bir hissəsi Asturiya istisna olmaqla. Asturiya bu istiqamətdir. Asturiya niyə tutamadılar? Çünki relief cəhətdən dağlıq ərazi idi. Orada müharibə aparmaq biraz Ərəb ordusunu ləngidə bilərdi. Ki, məqsəd o idi ki, Avropanın içərilərinə doğru irəliləsi. Ona görə Ərəblər orada vaxt itirmək istəmədilər. Ona görə də oranı boş verib birbaşa Avropanın içərilərinə doğru irəliləməyə başladılar. Amma burada artıq Franklar var idi. Franklarla Ərəblər arasında 732-ci ildə Poitiers adlı yerdə döyüş baş verdi. Frank hökmdarı Karl Martel'in başçılıq etdiyi Frank qoşunları Ərəbləri məğlub edib, Ərəbləri hücumunu dayandıra bildilər. Və bundan sonra artıq Ərəblərin biz
Avropanın içərilərinə doğru bu istiqamətin hücumlarını görmürük. Ümumiyyətlə, ərəblər Avropa istiqamətinə 3 istiqamətdən yürüşə cəhd edirlər. Birincisini qeyd etdik. Yəni, Afrikanın şimal hissəsində birbaşa Cəbəli Tariqdən keçməklə Avropanın içərilərinə doğru irəliləmək istəyirlər. Digər istiqaməti Anadolu və Konstantinopol istiqamətindən Avropanın içərilərinə keçmək istəyirlər. Bir istiqamət isə Xəzərlərə qalib gəlib, birbaşa Şərqi Avropadan Avropanın mərkəzinə doğru irəliləmək istəyirlər. Amma fikir versəz, Xəzərlərlə aparılan müharibələrdə də ciddi bir uğur qazanılmadığına görə, Konstantinopolu mühasirəyə alıb Yunan alovuna görə Konstantinopolu tuta bilmədiklərinə görə, Qərbi Avropada da franklara qalib gələ bilmədiklərinə görə, ərəblərin Avropanın mərkəzi hissələrinə doğru irəliləməyi alınmadı, o iş baş tutmadı. Əməvilər 750-ci ilə qədər, yəni Abbasilərin hakimiyyətə çıxdığı dövrə qədər hakimiyyətdə olmuşdur. 750-ci ildə hakimiyyətə gələn Abbasilərin hakimiyyəti dövründə çox kiçik bir ərazilər xilafət torpaqlarına qatılmış oldu. Burada Anadolunun cənub-şərq hissəsi, Xəzər dənizinin cənub hissəsində yerləşən Təbərsistan ərazisi yalnız xilafət torpaqlarına qatılmış oldu. Abbasilər dövründə fətlərin, dövlətin genişlənməsinin ləng olması və kiçicik bir ərazilərin tutulmasının səbəbi ölkə daxilində eyni anda paralel şəkildə başlamış üsyanlar və ədalətsiz idarəetmə sistemi idi. Təbii ki, ədalətsiz idarəetmə sistemi varsa, bu üsyanların tətikləyəcəkdir. Ona görə də bu kimi amillər Abbasilərin dövləti genişləndirilməsinə heç də rəvac verə bilmədi. Əslində, Abbasilər çalışırlar ki, harada haranı tutublarsa, hara xilafət torpağıdırsa, orada möhkəmlənsindir. Ki, bu da təbii ki, üsyanlara qarib gəlmə yolu ilə baş verə biləcəkdir. Amma üsyanlar heç də ərəblərin hesabladığı kimi, ərəblərin nəzərdə tutduğu kimi getmədi və üsyanlar ərəb xilafətin sütunlarını artıq laxlatmış oldu. Bu üsyanlardan məhz biz ən məşhuru kimi Babək üsyanı, Xürrəmlər üsyanını misal göstərə bilərik. Xürrəmlər üsyanı bildiyimiz kimi biz Azərbaycan tarixində bir neçə döyüşlər qeyd edirik. Həştədsəllər, Həmədanlar kimi döyüşlər baş verir. Ən nəhayətində 837-ci ildə Bəz döyüşü və 838-də Babəkin edamı ilə artıq Xürrəmlər hərəkatını sübuta, Xürrəmlər hərəkatı yatırılır daha doğrusu. Bu üsyanlar zorakı üsulla yatırılsa da, amma təbii ki, öz təsirini qoruyub saxlaya bilirdi, əhali yenidən narazı idi. Ona görə də 9-cu əsrin birinci yarısında artıq bir sıra ərazilər yavaş-yavaş xilafətin tərkibi altından xilafəti idarəçiliyinə yavaş-yavaş çıxırdılar artıq. Bu dövlətlərə misal üçün biz hansıları misal göstərə bilərik? Məsələn, Misir. Azərbaycanın özü, Suriyanın özü, Mərkəzi Asiya istiqaməti, İran. Bunlar artıq yavaş-yavaş xilafətdən ayrılaraq öz müstəqilliklərini və yeni dövlətlər orada yaranırdı. Məsələn, Azərbaycanda keçdiyimiz Azərbaycan Feodal Dövlətləri adlı bir bölmə var orada. Həmin Şirvanşahlarda Sacilər, Salarilər, Rəvvadilər, Şəddadilər artıq bu parçalanma nəticəsində, Ərəb xilafətinin bu parçalanması nəticəsində meydana gəlirdilər. Mərkəzi Asiyada isə Samanilər, Qaraxanlar, Qəznəvilər bu parçalanma gedişatında yaranmışdılar. Və ən nəhayətində artıq Ərəb xilafəti bircə dənə Bağdad və onun ətrafındakı ərazilərdən ibarət olaraq qaldı. Digər ərazilər artıq yavaş-yavaş itaətdən çıxaraq öz istiqlaliyyətlərini elan etdilər. İndi paytaxtlar məsələsinə baxaq biz. Məsələn, bu şərti işarələrə fikir versək, Ərəb xilafətinin tarixini ümumiyyətlə 4 dövrə bölmək mümkündür. Məhəmməd Peyğəmbərin dövrü, Xəlifələr dövrü, Əməvilər və Abbasilər dövrü. Məhəmməd Peyğəmbərin dövrü qeyd etdiyimiz kimi cəmi 2 il davam edir, 630-dan 632-ci ilə qədər paytaxt haradır, Məkkədir. Xəlifələr dövründə də paytaxt dəyişmir, paytaxt Məkkə olaraq qalır. Amma Əməvilər dövrünə qədəm qoyduğumuz zaman 661-750-ci illər arasında paytaxt olur Şam şəhəri, yəni Dəməşq şəhəri. Abbasilər isə
Abbasilərin hökmranlığı dövrü 750-1258-ci illərdə paytaxt olur, əsasən Bağdat şəhəri. Ondan sonra orada digər paytaxtlar var, Bağdatdır, Samirədir, ondan sonra yenidən Bağdat kimi paytaxt dəyişkənliyi olur Abbasilərin hakimiyyəti dövründə. Nəhayət 1258-ci ildə Hülakü xanın Bağdada daxil olması ilə Ərəb xilafətinə tamamilə son qoyulur və varlığını itirmiş olur. Ərəblərin idarə etmə sisteminə baxası olsaq, Ərəblər inzibati cəhətdən əmirliklərə bölünürdülər və hər əmirliyin başında əmir titulu daşıyan bir şəxs dururdu. Ərəblər indi torpaqları və vergiləri bu kimi məsələlərə baxaq biz. Torpaq mülkiyyət formaları əsasən 5 cür torpaq mülkiyyət formaları var idi. Lövhədən istifadə edək indi torpaqlar. Dövlət torpaqları. İqta. Mülk. Vəqf və icma. Dövlət torpaqları adından bəlli dövlətin mülkiyyətində olan torpaqları idi. İqta torpaqları isə hər hansı bir dövlətə olan xidmət müqabilində verilən torpaqlar idi. Mülk adından bəlli hər kəsin özünün irsən keçin müəyyən torpaqları var idi ki, bunlar atadan oğula və ümumiyyətlə nəsil boyu irsən keçirdi. Bunlar mülk idi. Mülk istənilən kimi alınıb, satıla, bağışlana bilərdi. Çünki bu, hər kəsin öz mülkü idi, dövlət ona qarışmırdı. Vəqf isə dini idarələrə, xüsusən müsəlman dini idarələrinə məxsus olan torpaqlar idi. İcma isə, məsələn, o da adından bəllidir ki, ümumi cəmiyyətin ixtiyarındadır. Yəni, bu şəxslərin yox, cəmiyyətin ixtiyarındadır. Məsələn, müasir dövrdə kənd yerlərinə cəmiyyətin ixtiyarında olan torpaqlar hansıdır? Məsələn, otlaqlar. Hər kənddə müəyyən qədər otlaq sahəsi var ki, heç kim gəl deyilməsi, bu torpaq mənimdir. O, ümumi kəndin, ümumi cəmiyyətin istifadəsində olan torpaqlardır. Pullardan isə əsasən iki puldan istifadə olunurdu. Bunlardan birisi qızıl dinar və gümüş dirhəm. Bu iki puldan istifadə olunurdu. Dövlət dilində təbii ki, bunu deməyə ehtiyac yoxdur, ərəb dili idi. Vergilərdən isə əsasən iki vergini qeyd edək. Digərində bu xümüsdür, zəkatdır, sədəqədir, bu kimi dini vergilər var. Amma əsas iki vergidən burada bəhs etəsi olsa, vergilər, xərac və cizyə. Xərac nədir? Ən çox alınan vergi idi, əsas vergi növü hesab olunurdu və hər kəsin torpaqdan istifadəyə görə ödədiyi bir vergi idi bu. Cizyə isə, bildiyimiz kimi, ərəblər İslamı yayan zaman, qeyri-İslam torpaqlarına getdikləri zaman, onlar təbii ki, müsəlman deyirlər, onlara iki təklifi olurdu. Ya sən İslamı qəbul edirsən, olursan bizim kimi və bizim də istifadə etdiyimiz imtiyazlardan istifadə edirsən, yox əgər öz dinində qalmaq istəyirsənsə, o zaman bizə can vergisi ödəməlisən, yəni cizyə ödəməlisən. Cizyəni ödədiyi təqdirdə o istər dini əqidəsinə görə sıxışdırıla, təqib oluna, təzir göstərilə bilməzdi artıq. Cizyəni kimlər verirdi? 15 yaşından 60 yaşına qədər yalnız kişilər verirdi. Və bu can vergisi hesab olunur. Can vergisi də o deməkdir ki, yəni sən bu cizyəni dövlətə verirsən, amma sən hərbi xidmət keçmirsən, dövlətə yəni heç bir qatqın yoxdur sən. Dövlətə heç bir qatqın yoxdursa, dövlət də sənə deyir ki, yaxşı bir şəkildə ki, əgər sənin mənə xeyrin yoxdursa, mənim torpaqlarında yaşayırsan və mən sənə görə, sənin təhlükəsizliyinə görə kimlərləsə savaşıram mən. Və bu mənə, yəni belə desək, loru dildə desək, havayı başa gəlmir, mənə müəyyən xərcə mal olur bu, ona görə də bu xərclər müəyyən hissəsini siz qarşılamalısınız. Mən sizə görə savaşıramsa, sizin yaşadığınız əraziləri xarici düşmənlər hücum etməsin deyə savaşıramsa və siz də hərbi xidmətdə mənə köməkliyi göstərmişsinizsə, o zaman pul da mənə köməkliyi göstərir. Yəni,
yaşadığınıza görə, mənim dövlətimdə yaşadığınıza görə, canınızın təhlükəsizliyinə görə mənə can vergisi, yəni cizyə vergisini verməlisiniz. Digər vergilər də qeyd edək, onları diqqətdən kənar qoymayaq. Xümüs var idi. Xümüs daşınan əmlakdan alınırdı və həmin əmlakın dəyərinin 5-də 1-i qədər idi. Xümüs. Daşınan əmlak nədir? Məsələn, indi müasir dövrün şərtləri ilə biraz müqayisədə ki, daha da anlaşılır olsun bu. Məsələn, bir maşın aldınız siz, maşını 1000 manata aldınız və bu 1000 manatın 5-də 1-i, yəni 1000 manatın 5-də 1-i eləyir 200 manat. Siz bunun 200 manatı miqdarında bir xüms verməlisiniz kasıblara, kimsə sizlərə və s. və ilaxır. Zəkat isə daşına bilməyən əmlakın 40-da 1-i qədər idi. Zəkatı da qeyd edək bura. Məsələn, siz daşınmaz əmlak deyəndə hər kəsin təbii ki, ağlına ev gəlir. Siz bir ev alırsınız 40 minə və siz o 40 minə aldığınız evi aldınız, yerləşdiniz ora və onun 1000 manatını, yəni 40 minin, bir az hesabım rahat olsun deyə bu rəqəmlərdən istifadə edirəm, 40 minə aldınız, onun 1000 manatını siz kimsə sizlərə əl tutmalısınız və ya dövlətə vergi kimi verməlisiniz bu. Bu vergilər idi. Ərəb xilafəti haqqında bu qədər. Nə kimi əlavə suallarınız olsa, şərh qismindən yaza bilərsiniz. Həmçinin əsasən hansı mövzuların izahını istəyirsinizsə, onları da həmçinin şərh qismindən yaza bilərsiniz. Bütün şərhlər hamısı oxunur və operativ şəkildə cavablandırılacaq. Ən sonunda da kanalımıza üzv olmağı, abunə olmağı və bildirişləri açıq saxlamaqla bütün yeniliklərdən xəbərdar olmağı unutmayasınız. İzlədiyiniz üçün təşəkkür edirəm. Thank you.